Salam, hörmətli tamaşaçılar. Yada düşər xatirələr verilişində xoş gördük sizi. Mansurovlar. Bu soyad, şəcərə Azərbaycan mədəniyyəti tarixində özünə məxsus yer tutur. Mansurovlar neçə-neçə musiqiçi yetişdirib. Aydın Mansurov da bu şəcərənin davamçılarından idi. O, musiqiçilər ailəsində doğulub böyüdü. Asəf Zeynallı adına orta musiqi məktəbində təhsil aldı. Bir müddət musiqi məktəbində dərs dedi, lakin operatorluğa marağı daha üstün gəldi. Dayısı, tanınmış operator Nəriman Şıxəliyevin tövsiyəsi ilə televiziyada operator kimi işə başladı. Bir çox filmlərin çəkişlərində iştirak etdi. Ömrü boyu bu nəslin adını uca tutmağa çalışırdı. Öz üzərində yorulmadan çalışan Aydın Mansurov 2015-ci ildə Humay Milli Mükafatına, daha sonra isə Əməkdar Mədəniyyət İşçisi Fəxri adına layiq görüldü. Mən ömrü boyu yadımdan çıxartmırdım ki, mən hansı nəsildənəm, mən özümü necə davranmaq, danışmaq. Nəzarət edirdim ki, artıq əsli bir şey olmasın ki, deməsinlər ki, belə bir nəsildən çıxan evlad gör necə özünü aparır. Yəni, mən buna həmişə diqqət etmişəm. Bugün Aydın Mansurovu xatırlamaq, yad etmək üçün studiyamıza onun qardaşı, tanınmış bəstəkar, Respublikanın xalq artisti Eldar Mansurovu dəvət etmişik. Eldar müəllim, verilişimizə xoş gəlmişsiniz. Salam əleyküm. Eldar müəllim, gəlin sizinlə birlikdə o aydınlı günlərə qayıdaq. Yəni, sizin üçün Aydın adı çəkiləndə hansı xatirələr yada düşür? Aydınla mənim ki, belə idi ki, yəni ki, dostluğum, həm dostluq, həm qardaşıdır, yəni ki, yaş yarım aramız vardı bizim. Və Aydın doğrudan mənim kiçik qardaşım da var idi, onu da qədrini çox istəyirəm, amma ki, o 3 yaş kiçik idi, Aydın yaş yarımdır, mən daha çox Aydınla oturub dururduq. Yəni, Elxan Mansurovdur, kiçik idi. Bəli, o da kiçik qardaşım, o tarçalan Elxan Mansurov. Yəni, Aydınla biz bir yerdə musiqi məktəbinə gedmişik, bir yerdə Aydınla Asaf Zeynal adına musiqi texnikuma daxil olmuşuq. Yəni ki, orada oxuduğumuz vaxtlarda olub, yəni Aydınla, hara gedirdim, Aydınla gedirdim. Nə işlər gördü, Aydınla eləyirdi həmişə. Hətta biz Asaf Zeynalda oxuyanda vaxtı ikən bir yerdə, o nəzəriyyə şöbəsində oxuyurdu, mən fortepiyanoda oxuyurdum. O nəzəriyyədə məndən bir az güclü idi, mən də fortepiyanoda bir az ondan güclü idim. Hərdən bəyərdə ki, biz bir-birimizə çox oxşuyurduq uşaqlıqda. Cavan vaxtlar, yeni yetmə vaxtında bizi çox əməllilər səhv sarıdılar. Bəli oldu ki, Aydın mənim dərsimə gedirdi, mən gedirdim Aydının dərsindən, əməllilər hər dəfə çaşdırırdılar bizi. Bələn ki, məzari işlərdə olub. Amma sonra bəli oldu ki, Aydın xor dirijorluğundan keçdi fakültəyə və xor dirijor oldu. Mən konservatoriyaya qutardım, yəni ki, ondan sonra getdim başqa yəni ki, musiqi sahəsində bəstəkarlıqla məşğul oldum. Aydın da ki, bəli oldu ki, yəni ki, qutarandan sonra musiqi məktəbinə dərs deməyə getdi nəzəriyyədən. Çox işlədi, orada 7-8 ildən çox işlədi. Amma ki, açıq hiss olunurdu ki, həvəsi yoxdur bunun mərinliyə. Aydın biraz bir üstünə dərdi, bir balaca, belə narahat adamıdır. O, sən xoş deyirdi, sən nəsə axtarırdı, nəsə yeni bir şey istəyirdi. Yəni ki, o da nə dəyərə gəldi ki, bu Aydın sonradan ki, operator olmağı. Bizim dayımız Nəriman Şıxəliyev Azərbaycan televiziyasını yaradan günündən burada kino operator işləyirdi. İndi də işləyir, indi də fəaliyyət göstərir. O deməli bizi həmişə uşaqlıqdan bizə öyrədirdi şəkil çəkməyi. Sonra yəni ki biz şəkil çəkməklə əlavə biz həm də şəkilləri çap edirdik. Yəni ki uvilicitr vardı, götürürdü. Aydınla mən həmişə otururdu. Şəkilləri çəkirdi, sonra oturduqları proyevka edirdi. Daim öyrətmişdi bizə o dərmanları necə hazırlamaq lazımdır, o kimikatları, necə, plonkağı necə lazımdır, yəni ki, onu proyevka eləmək.
Və belə-belə şeylərə, yəni həvəsimiz qalmışdı. Mən indiyə qədər elə şəkil çəkməyi xoşlayıram. Mən, məsələn, hara gedirəm, çalışıram, məsələn, gözəl yerləri, rakursdan. Mən hətta dostlarım hərdən deyirlər ki, sən də profesionallar kimi çəkirsən. Demək ki, mən profesionaldan dərs almışam. Ondan kadr qurmağı öyrənmişəm. Aydın da eləcə. Yəni ki, Aydına gələcəkdə onun kino operator olan vaxtlarında, yəni ki, ona çox böyük kömək idi həm kadr qurmaq məsələsində. Çünki daim bu şeyləri öyrənmişdi. Daimda, məsələn, mən həmişə əsas götürürdüm də şey, həm istəyir fotoqraflıqda, istəyir kino operatorluqda bir şey öyrənmişdi. Demişdi ki, işığı düzgün qurmağı öyrənin, işığı bilməlisiniz ki, işıq hardan düşməlidir, əgər yəni, işıq yoxsa. Bir də ki, deməli, kadri düzgün qurmağı. Yəni ki, kadr da artıq şey olmalıdır, elə olmalıdır ki, kadri elə qurmalısan ki, İnsan məsələn baxanda yorulmamalıdır. Yəni ki, şey hiss eləməlidir ki, amma burada bu artıqdır. Bu bugün gəlib kəsəydilər biraz qırağını. Belə-belə şeylər olmamalıdır. Aydın bu şeylərə daha çox məni həvəsli idi və bu şeyləri burada mükəmməl öyrəndi. 81-82 idi. Evdə gəldi, atama qayıtdı ki, biz papa mən də musiqiyə getməyəcəyəm. Yəni ki, bura qədər musiqi ilə məşğul oldu, böstümə həm həvəsim kino operatorluğadır, mən istəyirəm kino ilə məşğul olum. Mənə də anam başa düşdü, yəni anam bizdə həmişə bir balaca evdə valideynlərlə, evladların münasibətlərini tənzimləyən bir şəxsidir. Anam qayıtdı ki, nə olar deyir, Nərmanın yanında qeyb işləyəcəksə, ondan öyrənəcəksən, neynəcəksən. Qoy olsun da, qoy kino operator olsun. Belə də oldu. Aydın gəldi, bura kino operatorundan başladı məşğul olmağa. Gəldi, deməli, dayımın yanında, dayım Azərbaycan televiziyasının telefilm var, belə ki, yaraşılıq birliyi. Həmin orada kino operator idi. Aydın da ora gəldi, düzəldi işə, asistent kino operatoru. Yəni, bələn ki, şagirdliyidən yavaş-yavaş, illər keçdi, Aydın qütələşdi, gəldi operator səviyyəsinə. Çox punktual adamıdır. Yəni ki, atam bir dəfə bizə bir dənə şey öyrətmişdi. Biz indiyə qədər üç qardaş, üçümüz də bu sözlərə əməl edirik. Həmişə deyirdi, bir yerə çağırdılar, yarım saat tez get, nə ki, 5 daha gecikəcəksən. Mən açığı olsun, burada televiziyada uzun illər işləmişəm. Məsələn, mən o vaxtı musiqi redaksiyasında məsələn, baş redaktor işləyirdim. Mən işə gəldim, otağımı gəldim, görəm ki, Aydın gəldi. Bir mərtəbədə idi o vaxt musiqi redaksiyasında və ədəbi drama redaksiyası. Yəni, mən özüm işə gəldim, özüm artıq Aydını gördüm işdə. Yəni ki, gəldi ki, çay içəcəksən, deyirəm, hə, verginən də nə olar, gördüm, çay götürüb gəldi. Yəni, bunda hər şey hazırdı. Yəni, gəlirdi, tədarikin gördü, hazırlığın gördü. Aydın uzun illər mənə mən musiqi redaksiyasında işlədiyim vaxtında, yəni ki, verilişlər apardım mənimlə bir yerdə, çəkildi, yəni yadınıza gələrsə görüş yeri verilişi vardı. Yəni bu verilişləri Aydınla bərabər biz həmişə biri çəkirdik, yəni ki, Aydın, day, yazıq, mən baxırdım, həm bir əlində ştatçı, bir əlində kamera, məsələn, mən köməliyirdim, işıqlar zadı götürürdüm, mən də şeydi, gedirdi çəkilişlərə, çəkilişlər edirdi. Yəni, mən fikir verdim onun işləyən vaxtı, işığı necə qurur. Yəni ki, həm operativ idi, həm də ki, işində dəyiq idi. Aydın, bayaq siz qeyd etdiniz ki, telefilmdə fəaliyyətə başlayıb, ilk fəaliyyətinə. Və orada demək olar ki, 30-a yaxın telefilmlərin operatoru olub Aydının. Aydın, deməli, hələ telefilmlərdə iştirak edirdi daimin yanında, yəni ki, asistent kimi işləyirdi əvvəllər, yəni çox filmlərdə. Sonra bəli oldu ki, özü artıq başladı işləməyə telefilmlərdə, televiziya filmləri, televiziya tamaşalarını çəkməyə. Yəni, mən o vaxtı, məsələn, yadıma gəlir ki, Aydının
deməli kimlərlə işlədiklərini görmüşəm. Məsələn, Tahir Vəliyev vardır. Televiziya filmlərində. Ələkbər Kazımovski ilə tamaşalar çəkib, Məhərəm Bədirzadə ilə. Yəni, bunlarla işlədik. Sonra, deməli, kimlərlə, hansı aktorlarla, mən məsələn, baxıram hərdən şəkillərə, baxıram o videolara, da bütün Azərbaycanın teatrlarında, yəni kino sahəsində olan, demək olar ki, bütün tanımış aktorların hamısı ilə bu ünsiyyətdə olub, yəni hamısı ilə işləyib. Axır vaxtlar bizi ilə işləyəndə, Azərbaycan televiziyasında işləyəndə ədəbi dram verilişləri redaksiyasının demək olar ki, ən məsul operatorlarından biri idi. Bizi ilə verilişlərə gedirdi. Mən o redaksiyaya keçəndə bir veriliş açmışdılar. Çünki radio işçiləri heç vaxt tamaşaçı radio işçilərini görmür, kadr arxasında qalırlar. Ona görə belə qərara gəldilər ki, bir veriliş açsınlar, danışır, Bakı verilişi. Yəni, radio işçilərinin fəaliyyəti haqqında. Aydın da mənimlə birlikdə Zərnişan xanım o verilişin redaktoru idi. Yadıma gəlir. Aydın operatoru idi, mən isə aparıcısı idim. Onunla birlikdə gedirdik radion binasına. Həmin o çəkiliş orada baş tuturdu. Özdə verilişin əsas hissəsi foyədə olurdu. Redaksiyaları gəzirdik, bütün işçilərdən müsahibə alırdıq. Sonra bizim Aydınla bir verilişimiz də var idi. Rəssamlar haqqında. Sərgi salonlarında verilişi. Onun da redaktoru Zərnişan xanım idi və mən aparıcı idim. Aydınla birlikdə bütün o qalereyaları gəzirdik. Oradan verilişlər aparırdıq. Mən Aydını çox gözəl xatırlayıram. Niyə görə? Mən o redaksiyaya gələn gündən Aydınla dostlaşdım. Demək olar ki, Aydınla dost olduq. Bax, sizin bütün ailəviz haqqında, babaları haqqında, mənə anası haqqında, sizin ananız haqqında çox gözəl söhbətlər edirdi. Aydın Mansurov Ədəbi Dram Verilişləri redaksiyasında bir çox tamaşaların quruluşçu operatoru olub. Onun çəkdiyi tamaşalar sonuncu şahid. 4 seriya çəkmişdilər. Sabiqlər tamaşası, 3 seriya. Sonra Simvuzər tamaşası və s. tamaşalar. Aydın Mansurovun imzası o tamaşalarda var. İndi də həmin o tamaşaların titrlarında quruluşçu operator kimi Aydın Mansurovun adı yazılır. Qardır! Nə nə olar? Ola edirsən? Ola oturursun. Hoca! Ola edirsən? Adım hamısı artacaq. Tut onu, qoyma zəhmətimizi zayi elədi, qoyma! Yaxın gəlmə. Yuxarıda daha. Bəs nə edirsən? Çürünün buradan, köpün uşağı. Hoca! Dedikleri çürünün buradan. Allahsızlar. Bundan ne çürünün? Şəhid olacaqsa qarnınızı tüstüylə dolduraram. Çürünün buradan. Bəs nə? Bəsdi, qurtardı daha, bəsdi, bəsdi. Baya bir şey dediniz, dediniz ki, rəssamları çəkirdiniz. Aydın doğrudan elə bir adamdı ki, hamı onun xatirini istəyirdi, doğrudan çox mülayim xasiyyəti vardı onun, hamı ilə doğrudan dil tapırdı bu adam. Bu rəssamlarla da, çoxunla da dostlaşmışdı hamısı. Həmin o ev, deməli, çəkəndə o şəkilləri, hamısı buna şəkillər bağışlayırdılar. Aydının evinə içəri girəndə, Aydının evinə girəndə baxıb görsün, Qadriyə yoxşuyur, hələ bir rəsim Qadriyəsidir. Bütün bu rəssamlar hamısı Aydına şəkillərdən, öz şəkillərindən də bağışlamışdılar, hamısı əl işlərindən. Mən, məsələn, baxıram hərdən bunları görəm. Deyəm ki, aydın, bəs bunlar şeydir, hamısı, bəzi daha ramqaları yox idi. Deyirdi ki, hələ bu nədir, deyir, hələ neçəsini deyir, qalıb yerim yoxdur, deyir, vurmağa, deyir, bunları, deyir, bu cürə ilə.
Aydın Mansurovdan bu şəkillər mənə xatirə qalıb. Yəni, o radioda çəkdiyimiz, baxın. Mən burada işlədiyim vaxtlarda, mən çox operatorlardan işləmişəm. Çoxlarla deyə, hamısından demək olsun, dostam. Yəni ki, bəli olurdu ki, məsələn, çəkirdi, məsələn, hər hansı kimsə işləyirdi mənə də operatorlarda. Aydın, məsələn, çəkmirsə, məsələn, neyisə, kimisə, Aydın mütləq gəlib yanımda olurdu həmişə. Yəni, bir sən, həm də mənə çox sadiq, mənə çox bağlı bir adamıdır. Mən indi də orada çox əziyyət çəkirəm hərdən. Məsələn, çağırırlar məni, son iş yeri onun ictimai kanalda idi. Yəni, gedib gəldim bura. Və doğrudan, son vaxtlarda çağırdı, çox pis olurdum. Yəni ki, çünki hər dəfə gedəndə, birinci mənə qarşıdan da Aydın gəldi, mənə orada qarşılayırdı. Mən çıxanda televiziyada, evə qayıdanda Aydın mənə yola saldırdı. Son vaxtlar ki, bu şey daha yoxdur, mən çalışıram, heç gezməyim kanallara, çünki misal doğrudan pis olurdum. Aydın xəstələnindən sonra kinooperator kimi işləyə bilmədi. Çünki ağır kameranı çiynində daşımalı idi. Ona görə o infarkt olmuşdu. Bəli, bəli. Ona görə o ictimai televiziyaya keçdi və teleoperator oldu. Çünki bizim indi kameralar görürsüz də, əvvəllər ağır kameralar idi. Onları daşımaq lazımdı əlinlə. Amma indi kameralarımız çox müasirdir. Ona görə teleoperator kimi keçdi ora. Və bir müddət orada işlədi. Aydın orada bir çox verilişlərdə iştirak edirdi. Yəni, operator kimi. Çünki o, təcrübəli operator idi. Amma ictimai televiziya yeni yarandığı üçün orada cavanlar işləyirdi. Cavanlar, əsas cavanlar. Biz ora gedəndə, ictimai televiziyada, bayramlarda bəzən bizi göndərirdilər ora, gedirdik. Aydın Mansurov gəlirdi bizim yanımıza və axırıncı dəfə ki verilişimizdə Aydın Mansurov da bizimlə birlikdə idi o verilişdə. Aydın həmişə Azərbaycan televiziyasının işçilərini görəndə çox sevinirdi. Və Aydını hamısı orada müəllim çağırırdı. Aydın axır vaxtlar bir çox mükafatlara layiq görüldü. Humay mükafatı laureatı idi. Yadıma gəlir, Humay mükafatını da dəyər oldu, verdilər ona. Bir günləri Fikrət Zərbəliyev, Bakılı Cəmiyyətinin rəhbəri, mənə zəng elədi ki, biz Aydının telefonunu ver mənə. Deyirəm, xeyr ola, deyirdi, biz Aydını istəyirik, Humaya təqdim eləyik. Dedim, buyur, verdim Aydının telefonunu, zəng elib danışıblar Aydınla. Aydınla deyib ki, biz istəyirik, sənə təqdim eləyik, gör nə şeylərdir, sən işləyirsən, kino operator kim belə. Aydın deyib ki, siz adətən görmüşəm ki, verirsiniz mükafatı, məsələn, aktördür, bəstəkardır, mən operatorlara verməm, deyir, birinci dəfə bu istəyirik, operator kimi sən, deməli, operator nominalizasında birinci dəfə sən təqdim edirik və sənə istəyirik mükafatı verir. Nəsə Aydın dedi ki, nəsə inanmağım gəlmir, amma doğrudan sonra gördük həqiqətən də, yəni ki, ona verdilər o Humay mükafatını. Belə şeylər məsələn lazımlıdır sənət adamlarına. Bəli. Məsələn, kino operatordur, bəstəkardur, aktördur, hamısı sənət adamlarıdırlar. Belə adamlara belə mükafatlar mütləq lazımdır. Çünki biz sən bu mükafatları verəndə adamın belə baxanda nə qədər problemləri, xəstəliyi, nəsələn, nələrisə olanda hamısı yaddan çıxır. Bu şeylər insanın ömrünü uzadan uzadır, bir deyil. Şey. Yəni ki, biz sən deyə görə uzadır, sən deyə görə xoş gəlir. Yəni, səni saya salırlar. Yəni ki, səni qiymətləndirirlər. Zəhmətin yəni, qiymətləndirir. Zəhmətin neçə illərdir işləmirsə, hədər yeri gedməyib. Bu, təkcə aydır, hər bir sənət adamına aiddir bu. Yəni ki, belə şeylər onda adam daha da çox cuşa gəlir, həvəsi gəlir. Həm yaşamaq istəyir, həm də iş görmək istəyir. Yəni, belə şeylər mütləq lazımdır yaradıcı adamlara. Mən özümə sadiq adamam, yoldaşlığa sadiq adamam. Kino operatorlara sadiq adamım. Yəni, məndə o sadiqlik var. Düzdür, indi Azərbaycan televiziyasından ictimai televiziyasına gəlmişəm. Yəni ki, o demək deyir, mən oranı attım, gəldim bura.
Yəni orada da sadiq işləyirdim. İndi vəziyyət elə gətirdi ki, burada da gəldim işləməyə. Mən çox sadiq adamam. Özüm barədə onu deyə bilərəm. Onu da hər dəfə deyirəm mən, çox sağ olsunlar, indiki cavanlar da, öz həm yaşlarım da da həmişə hörmət edirlər. Eldar müəllim, mən istərdim ki, bir balaca Aydının ailəsindən danışaq, evladlarından danışaq, nəvələrindən danışaq. Vaxt vardı, biz uşaqlardıq, yəni ki, üç qardaşıdır, mən, Aydın, Elxan. Yəni, atam o qədər də çox bizi ilə çıxmırdı atam şəhərə, məsələn də gezdirəndə, eləyəndə. Yəni ki, amma hərdən bir neçə dəfə çıxıb şəhərə bizi ilə. Yəni, onda da bir-iki dənə şəkillərimiz var bir yerdə atamla. Əsasən biz çıxırdıq anamla şəhərə çıxırdıq gezəndə, uşaq vaxtlarında da və bu cür ilə. Amma heç və ağlımızı gəlməzdi ki, yəni o illərdə ki, vaxt gələcək, ata ana gedir və biz özümüz qaldırıq, sonra belə olur ki, biz özümüz oluruq həm ata-ana, sonra oluruq baba, sonra oluruq bu cürəyinə. Yəni, insan heç var fikirləşmir bu şeyləri, düşünmür o şeyləri. Mən bir dənə şeyim ki, Aydın familiyanı həmişə uca tuturdu. Yəni, doğrudan fəxr edirdi ki, biz mən Mansurovam. Biz tək çox yox, biz hamımız fəxr edirik. Mənə gəl ki, Azərbaycanda elə bir ailə yoxdur, elə bir adam yoxdur ki, öz nəsliyinə, öz familiyası ilə fəxr eləməsin. Ailədən söhbət düşmüşkən, bildiyimə görə, Bəhram müəllimin adı Aydın evladına verilib, elə deyilmi? Elədir. İş verilir ki, o vaxtlar atam sağlığında bəli, Aydın hamımızdan tez evlənmişdi. Birinci, o evləndiyinə görə birinci evladlar da onda idi. Deməli, birinci oğluna qoydu öz babasının adını, Süleyman adını. İkinci oğluna da atamın adını qoydu. Bir balaca bizə belə gəldi ki, şu kişiyərə sağdur ad qoysa, atam deyir ki, düz edir, qoysun. Yəni ki, atam şikayət eləmirdi bu şeydən. Narazıçılığı yox idi. Bax, bələnçin, yəni ki, iki oğlu var. Amma Aydın oğlanlar böyüyüblər hamısı, amma ki, ürəyə gedirdi nəvələri üçün. Bunun ki, nəvələri idi. Özü də ki, birinci nəvəsi onun qız nəvəsidir. Deməli, Bəhramın qızıdır. Onun da adını qoymuşdular Münəvvər, anamın adını. Yəni, Aydın hələ ona baxırdı, hələ onunla deyim ki, söhbət oynayıb eləyəndə, həmişə deyir ki, mən deyib, bu uşağı qoymuşam anamın adını, mən həmişə onun adını çağıranda uşağı öz anam gəlir gözümün qabağına, beləncəyə münasibəti var idi. Düzdür, başqa nəvələri də var, onlar da məsələn çox vaxt götürürdü, onlar da çıxırdı gezməyə yazıda. Yəni, Aydın çox güzel ailə canlı idi, bunun canı ailəsində idi, canı nəvələrində idi, ondan əvvəl canı uşaqlarında idi. Ondan başqa, canı bizdə idi, qərdişlərində idi. Mən bilirsən, hərdən görsən ki, imkan olmur, məsələn, bir gün, iki gün zəng eləməyəndə, görəm zəng edirdi, nə var, nə yox, nə təhərsə, xəstələməm sən, nədir, nədir. Deyirəm, nədir Aydın, nəsə bir işlədəm, dedi, yox, yələbirəyim, sən istədi, zəng elədim. Hər dəfə bu adam əlaqə saxlayırdı, hər dəfə soruşurdu, nədir, nədir, bəbələ, yəni ki, ailə canlı bir insandı. Mənə açıq bu günlərdə baxıram, tək mənə yox, hələ Elxana da qardaşıma bizə çatmır Aydın. Yəni ki, onun olmamağı bizə doğrudan çox pis təsir edir, bizə çatmır. Yəni, açığı heç vaxt düşünməzdim ki, yəni atamla anamla çox böyük bir müddət keçdi və biz özümüz gəlmişik, elə bir yaşı çatmışıq ki, yaşlaşmışıq. Amma düşünmürük, yəni nə zamansı getməyə məsələsi, amma haqdır da, yəni ki, həyatdır. Olan şeydir. Gözəl bir insan haqqında söhbət açdıq, onu yad etdik, xatırladıq. Aydın Mansurov televiziya işçilərinin xatirində həmişə
qalır və qalacaq. Çünki televiziya işçiləri Aydını çox istəyirdi. Aydına münasibətləri çox gözəl idi. Çünki Aydın özü çox gözəl insan idi. Mən bugün sizə təşəkkür etmək istəyirəm. Bugün aramızda olmasa da, xatirələrdə, yaddaşlarda yaşayır kinooperator Aydın Mansurov. İllər keçsə də yaşayacaq və unudulmayacaq. Hörmətli tamaşaçılar, bununla da Yada Düşər xatirələr verilişində bir görüşümüz də sona çatdı. Sağ olun.